Mən həyata göz açanda payız axşamı idi. Gəldiyim ailənin müjdəli əyyamı idi. Əvvəl uşaq idim, gülərüzdüm, şəndim. Nə təsadüf, qəmi az yaşda ikən öyrəndim. Gülüşümdə açan onlarla çiçək küstü yaza, şaxtaya yoldaş olub açdı qucağın ayaza. Mərhəmət duyğusu yox, yaşlı dəcəllər gördüm. Mərhəmət pəncərəsini sındıran əllər gördüm. Ot saçan qayğıkeş əldən, qıcılan dişlərdən, qorxuram indi də səsküylü nəvazişlərdən. Boyadı qəlbimi bir nöqtədə sevda nuru, oldum aşiqlərin əllərdə qalan məhşuru. Hələ 15 yaşım olduqda bilirdim nədir qəm, dərdi dəf etmək üçün dadıma yetmişdi qələm. Hələ yerləşdi mənə qüssə ata, qəm yetirə, daşıdım qüssəmi misraya, rahatlıq gətirə. Gəl ki, ofsunladı saf qəlbimi bir cüt gözlə, qaldım aciz qara sevdada ürəklə, sözlə. Sevgimi qatdım o gündən yazılan hər qəzələ, bir gözəl yazdırar əlbət, oxunar min gözələ. Pərə addım səsi ilə oyadarkən sitəmi, sitəmin könlümüzə düşmədi yersiz qədəmi. Ayrılıq nəğmələri, sahilə küsmüş gəmilər, növbənöv naləyə şahidlik edən zirzəmilər. Elə ki, itkini dərk eylədim 19-da, qəlbimin şaxtasına qaldı məəttəl buzda. Mən 21 ili gün əritdim, getdi, mənə hər gün qoca dünya yaşamaq öyrətdi. Eybi yox, heç nə gətirmə, yeni yaşım, xoş gəl, heç nə də alma əlimdən, gülərüz gəl, xoş gəl. Əl qərəz olsa da dünyada lap onlarla tələ, saliməm şükür ola min bir kərə Allaha hələ. Əhsən, Çox sağ olun. maşallah.